Xırdalan şəhərinin mərkəzində Kristal bir yaşayış kompleksində ümumi sahəsi 62 kvadrat təşkil edən qanuni 2 otaqlı mənzilimiz satışa çıxıb əziz dostlar. Qonaq otağından çəkişə başladım. Şirkətin etdiyi təmir deyil. Təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Video görüntüdə onsuz da görünür əziz dostlar. Pərdəbər lüstrlər asılıb. Kupçalı dövlət ipotekası da yararlıdır. Qonaq otağından çəkişə başladım əziz dostlar. 62 kvadrat təşkil edir. Belə bu otağın ölçüsü hardasa bir 20-21 kvadrat var əziz dostlar. Bahalı divar kağızları, laminat, hər bir şey dəyişir əziz dostlar. Əsas qapıdan giriş isə belə bir dəhlizi. Və burada boşluq var. Bu boşluqda qardırob şkafı yığdıra bilərsiniz. Mətbəx hissəsi. Mətbəxdən eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Tam keyfiyyətli təmir olunub. Binanın iki sürətli lifti, yeraltı dayanacağı var. Qanuni iki otaqlıdır. Burada isə yataq otağı. Dövlət ipotekası yararlı, kupça, kupça əldədir. Ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub. Hörmətli izləyicilər. 114 min manat start qiymət təyin olunub. Yeni tikili 13 mərtəbəli binanın hündür birinci mərtəbəsində, yəni birinci mərtəbə olmağına baxmayaraq yeraltı dayanacaq var. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər.